Hazırıq, başladıq. Ləziz macera başladı. Bu həftə hardayıq? Bugün isə Şamaxıdayıq. Təbiət qoynunda bir-birinə ləzzətli yeməklər bişiriləcəyik. Şamaxı mətbəxindən Şirvan qutabı. Şamaxının Şirvan qutabı əslində bildiyimiz qutab kimi deyil. Şirvan çığırtması bişiriləcək. Nə qədər çığırtma bişirilir ləziz macerada, amma heç birinə nə limon duzu, nə də ki limon suyu sıxılmıyır. Ən ləziz təamlardan xəbərdar olacaqsınız. Səs eşidirsiniz də. Pişirdiyimiz sucuq samavar çayına nə gedəcək? Bütün bunlar ləziz macerada. Deyirlər ki, plovun yağı nə qədər çox olarsa, gəlin uzaq olur. Hər həftənin bazar günü ARB-də.